Bismillahirrahmanirrahim. Assalamu alaykum, hurmatli televizor ko'ruvchilar. Istiqlol kundalik xabarlar programmamizni ko'rishinglarni qizg'in qarshi olamiz. Men Abdulloh Yalqin. Programmamizda vatanimiz Sharq Turkiston va dunyo kun tartibida bo'lib o'tgan eng muhim xabarlarni huzuringizga sunib chiqarishimiz. Qinamizda diqqatlar ekranimizda bo'lsin. Sharq Turkistonda ayoz fasllik o'qish boshlash vaqti kechiktirildi. 27 yanvar atalmış Shinjiang universiteti organ torbetida koronavirusi sebeplik etiyoz pesillik okuş başlaş vaxtının keynigi sürülgelliki haqqıda uxturuş tarıqtıldı. Uxturuşta etiyoz pesillik okuş başlaş vaxtının keçiktürülgelliki okuqucularının okuş başlaş vaxtı iniq bolmağıca məktəbki qayıtıp gelmesliki gerektiki. Tətil məzgildi yurtdığı qayıtqan okuqucularının adam köp sorularga barmaslıqı, amal bar üyüdü ögünüş qilip yerlik dairler çıkarğan koronavirusının aldını eliş ve müdafiye hizmetlerine hemkarlaşı gerekliliği bildirildi. Undan başka atılmış Uyghur Abdum Rayonluk Maarif Nazareti 2020 yıllık etiyoz pesillik okuş başlaş vaxtını keçiktiriş hakkında ciddi uxturuş tarqatqan. Uxturuşta atılmış Abdum Rayonluk zor tasadibi amevi sähiye hadisesi birinci derecelik layısını yolu koyğallıqı, bununla asasen barlıq mektep ve yeslilerinin etiyazlık okuş başlaş vaxtını keçiktiriş karar kılınğallıqı. Okuşunun kaçan başlandığallıqının iniq emestiki bildirildi. Ürümçi internet doğru uçur işhanesi tenkitki uçurdu. 27 yanvar Xitay haberler doğrunun haberdin malum buluşça Ürümçi internet doğru uçur işhanesi koronavirusi haqqıda saxtı xəbər tarqatdı deb tənqidki uçurgan. Xəbərdə eytilişçə, Ürümçi internet doğru uçur işxanısı 26 yanvar koronavirusinin Ürümçi şəhərdiki yuqumlanış əhvalı haqqıda xəbər tarqatıb, Xitay dairlərinin xəbəri bolmağan əhval astıda hər qaysı caylarda toplaşıb tamaq yeyişinin mən'i qılınğanlıqını, aşxanılarının vaqtlıq taqalğanlıqını, Ürümçiki yolaucularının kirib çıxışı çəklənganlıqını, yük avtomobilləri və taksilərinin toxtutulğanlıqını, Xitay ülkelerden kelgelerinin Ürümçi'de 14 günü geçe ayırıp tekşürüldüğünü ilan kılgan. Ama Xitay dairleri bu oranını saxta uçur tarqıtış bilen ayıplıgan. Mənum buluşça aldınki 3 yıl işçide Ürümçi internet doğru uçur işxanısı atılmış Uyghur Abdum Rayonluk CH Nazareti Qatarlıq Xitayının Şarkı Türkistan'daki korcaq organları bilen zic maslaşıp nurgulduğun Şarkı Türkistan halkıya ictimai uçur bastırıdan paydalanıp atılmış zoravallıq, terrorluq, dini əsəbilik, milli bölgünçilikini tarqıb qılış, alaqıdır ünsin, yizik və sürət hüccətlerini tarqıtış qatarlıq tökmətlerini çaplab, qatlıq bastırğan və bu səbəblik onlarını 10 yıl hətta unundunmu uzun kəsgən. Məlum buluşa Xitay dairleri Şarkı Türkistan'daki koronavirusa haqqıdaki səzgür uçurlarını yoşurmaqda ikən. Xobi ölkəsigən Şarkı Türkistan'dan davalaş ətirəti əvətildi. 28 yanvar Şarkı Türkistan'daki Xitay haber mənbəlirde məlum buluşa, Xitayının Şarkı Türkistan'daki korcaq orqalları Wuhan'ı 142 kişilik davalaş ətirəti əvətgən. Xəbərdə 142 kişilik davalaş ətirətinin rayondaki barlıq xalqının ümidi və salimini elib, Xobi'yi qarab atlanğallıqı. Şarkı Türkistan'daki korcaq təşviqat orqallarının davalaş ətirətinin çöqüm qalbi bilən qayıtıp geldiğallıqıqa tiləkdaşlıq bildirgəlliki eytilğən. Bırak davalaş ətirəti işidiki kişilerinin millet təvəlliki tilgi eylinmiğən. Xobi'deki Xitaylar, hətta doktorlar vaba rayondan qeçivatqan bir peyitdə, Şarkı Türkistan'daki Xitay dairlerinin Xobi'yi davalaş ətirəti əvətişi, Xitay ölkelerdeki barlıq hava qatnışını toxtatqan bolsumu, bırak Ürümçigi baradığan hava qatnışını taqımıqallıqı qatlıq diqqət qozuqan. Angeliya təhdidlərgi qarımay Huawei'ni talladı. BBC torunun tünügünki xəbərdə bildirilişçə, Angeliya hükümeti qarşılıq və təhdidlərgi qarımay Huawei şirkətinin 5G tor texnikisini işildidiqallıqını rəsmi elan qıldı. Angeliya başvaziri Johnson bu karar elan kılınıştın ilgiri Angeliya'nın hem yeni texnikilerden nəp alıdığallıqını, hem devlet mənfaatini ziyanğa uçuratmaydığallıqını bildirdi. Mezgür kararda Huawei şirketinin yadroluq texnikilerde çekilindiğallıqı, pekat 5G tori ponkitlerini özçüge alğan kuruluşunun 35%'nin ölüşünü Huawei təminleydiğallıqı bildirildi. Ondan başqa Huawei şirketi hərbi rayon ve yadro əslihalirgimu yıqın keltürülmügən. Növətdə Angeliya tor alaqı şirketlerinin 4'ten 3 kısımı yadroluq texnikilerden başka kısımlarda Huawei'nin texnikisini kirgüzüşünü karar kılgan. Amerika hükümeti 5G toru məsələsi de Angeliya'nı izgil agahlandırıp gelgen bulup, əgər Huawei şirketini tanılgan takdirde Angeliya bilen bulgan akbarat həmkarlıqını toxtutuduğalıqını bildirgen idi.
Xitay ölkələrindəki İslamnı xitaylaşdırış davamlaşmaqda. Zimistan torunun xəbərində bildirilsə, Xitay dairələrinin İslam dinini xitaylaşdırış siyasəti hər qaysı ölkələrdə davamlıq icra qılınıbatqan olub, Tunga müsəlmanların bu vaxtdakı endisi küçüyüşə başlığan. Xəbərdə aytılışça, bundan bir neçə ay burun İçki Moğuldakı yerlik dairələr hər qaysı müsəlmançı aşxanalarını viviski və tamlardakı Hatta qaçquçulardakı ərəbçi xətlərini, islami bəlgələrini çıxırıb taşlaş kərəkliki haqqıda uxturuş çıxarğan. İçki Moğulunun Urduz şəhərdəki müsəlmanlarının asaslıq dini fəaliyyət sorunu bolğan Dongshin məscidi mü məcburi özgərtilib, qubbələri və əzan munarı çəqib etilgən. Hilal ay bəlgəsi mü elib etilgən. Undan başqa Shandong ölkəsinin Xizi şəhərdəki məxsus Quran öğütüb imamlarını tərbiyələyidigan 30 yıllık tarihi ege şahsi mektep mu buldur 11. ayda takip edilgen. Okutkuçular mu öz yurtlarına haydi edilgen. Növette Xitay ülkelerdeki Tunga Müslümanlar kelgüsüden endişe kılıbatkan bulup, bir kısım kişiler özünün ve perzentlerinin nüfus deplerini almıştırıp, dini itikat ehvalini toşkuzudugan cayını dinsiz dep özgertişke başlayan. Şarkı Türkistan ciddi haletke ötti. 28 yanvar Şarkı Türkistan'dan tarqıtılgan sin ve haberlerge asaslanğanda Şarkı Türkistan'daki her qaysı jaylar ciddi haletke ötüşke başlığan. Haberlerde malum bolışça Şarkı Türkistan'da koronavirusu bilen yuqumlanğanlarının sani 13'ke yetken. 28 yanvar yerlik dairler uxturuş çıkarıp, barlık halıqının bir gün içinde yeterlik turmuş buyumları ve yemekliklerini seti verip, sırtlarına çıkmay üyüde olduruşkı tayarlı kılışı gerektiki. 29 yanvardan başlap kişilerinin yığılışı ve halıgancı köçelerine çıkışının çekilindiğallıqı qatarlıqlarını elan kılgan. Ondan başka Şarkı Türkistan'dan tarqalgan sınlıq görünüşte məlum buluşça, yezi kışlaqlarda bir tutaş maske tarqıtılışı başlayan. Şunaqlı kanay arqalıq kişilerinin köçelerine çıkmaslıqı, bir yerge yığılmaslıqı gerekliğini, uxturuş boyunca iş görmegallarının akıbetiki özü məsul buluduğallıqını bildirgen. Ondan başka Şarkı Türkistan'ın Xotan vilayeti Qaraqaş nayisi koronavirüsünün müdafiyeliniş komandalıq grupisi namıda bir uxturuş tarqıtılgan bulup, uxturuşta Wuhan'dan gelgen yakı başka yerlerge sayahatki berip kelgenler içedin, özünü malum kılma yuşurunup yürgen, yakı ayırıp tekşürüşki karşılık kılgallarını paşkılgallarga 5000'den 20000 somgıcı mukafat beridigallıqı. Barlıq halıqının sırtlarga çıkmaslıqı, herhal ammevi medeniyet sorulları, torhana, kinohana, köngül içi sorulları, Toy Merkez Zali, mal bazarları, çayxana, keşlik bazar qatarlıq ammevi sorunlarının vaqtlıq taqılıdığallıqı. Yolucu toşuş beketlerinin taqılıdığallıqı, qatnaş vasıtlarının mı vaqtınca toxtıldığallıqı qatarlıqlarını elan kılgan. Trump'nın otur şarıq planı tənqidke ufçürüdü. Türkiye Avazı Radyosu haberde bildirilmişçe, Trump tünügün Aksaray'da İsrail'e başministeri Benjamin Netanyahu bilen birlikte ötküzgen koşma akbaratı elan kılış yığını da, Uttur Şarık planını elan kılgandı bergen bayanatı da, Kudüs'nün İsrail'e'nin mengülük paytaxtı süpüdü kalıdıqalıqını ve bu planının Palestinlikler üçün ahırkı pürset işgeligini, cümleden bu planının hem İsrail'elikler hem Palestinlikler üçün naiti kımmetlik maddalarını özcüge aldıqalıqını təkitləb mündaq dedi. 85'lik bu plan Palestinge paytaxtı Kudüs'nin şarkı kısımıda müstakil bir devlet kuruş hukuku berilişini öz içige alıdı. Bu plan icra kılınan takdirde Palestinlik hazırkıdın iki asrı artıq zeminge ege boludu. Plan dairesinde İsrailiye kelgüsü kurulgusu Palestin devletinin şart şaraitleri hakkında söhbet ötküzüşke tayyardır. Bunundan maksadımız hem İsrailiye hem Palestin devletlerinin milli devlet süpüde itiraf kılınışıdır. Uttur Şarık planına asasen Palestin'e müstakil bir devlet bulalışı üçün şartlarını orunduşu maksede 4 yıllık mühlet beridiğallıklarını kayıt kılgan Trump, bu dairede Palestin'in iktisadını canlandırdığallıklarını, 50 milyar dolarlık bir iktisadi planımı işgı aşırışını nişan kılıp atkallıklarını eskertiş bilen bir vaxtta Mescidi Aksa'nın salahiyetinin özgermeydiğallıkını, İsrailiyanın bu rayonunun bihaterlikini qoğdaş ve Müslümanlarının Mescidi Aksa'da taat ibadet kılışını devamlaştırışıgı kapaletli kıldığallıkını, İordaniyanın bu axtı hazırgıçı öz alahidlikini cari kıldırıp kilovatqallıqını, bunundan kimi şunda kıldıqallıqını, hem de İsrailiye bilen devamlıq hemkarlıq uğruntıdıqallıqını təkikledi. İsrailiyanın işgaliyeti asıdaki zeminler kanunluq çekşigralar süptüde kubul kılınan xeritide, İsrailiyanın işgaliyeti asıdaki 15 ultrak rayon İsrailiyanın teritoriyesi, Kudüs İsrailiyanın paytaxtı kılıp görüstüldü. Kelgüsüdeki Palestin devleti ibarisi işiltilgen xeritide,
Фәлестин дәүләтенең пайтахты Куддусның шәрқидәге бер район кылып белгеләнде. Исраиль баш министры Бенямин Нетаньяху булса, Трампның Оттыр шәрқ планының тәфсилаты хакында мәгълүмат биреп мондак диде. Бу план Исраильгә нисбәтен ниһайәт зур ва тарихи муваффиқияттыр. Америка Кошма Штатлары бу план даирәсендә Иордан дәрьясының гәрби кыргыгыдагы яһудиләр ултырак районнарын Исраильнең зимине сүптидә итраф кылды. Biz bu planga asosan Iordaniya vodisidagi egidarchilik huquqimizni izchil davomlashtiramiz. Bu plan doirasida taxminan 6 million falastinlikning o'z yurtiga qaytish huquqi bo'lmaydi. Bu plan e'lon qilingandan keyin har qaysi islom davlatlari orqa-orqadan buningga noroziligini bildirib, buni qabul qilishning aslo mumkin emasligini bildirdi. Turkiya Amerikaning O'rta Sharq planining o'lik tug'ilganligini bildirdi. Türkiye Cumhuriyeti Taşkı İşler Ministerliği tarafından bu akte ilan kılınan yazın bayanatta mundaq deyildi. Bu plan krizisini iki devletlik tüzüm arkalık hal kılış çağrısını öldürüşünü ve Palestin zeminlerini besiverişini nişan kılıdı. Palestin halkı ve zeminini pul bilen setiveriş mümkün emez. Kuddus meselesi Türkiye'nin kızıl sızıkıdır. Dervaqı bizden İsrailiyanın işgaliyeti ve zulüm sistemlerinin kanunlaştırılışıga yol koyuşumuz asla mümkün emez. Hemişi qeyrindaş Palestin halkının yenidi bulumuz. Palestin territoriyasida mustaqil bir Palestin davlati qurish yo'lida davomli xizmat ishlaymiz. Palestin qabul qilmaydigan hech qanday bir planni qo'llamaymiz. Isroilning ishg'ol siyosatlari oxirlashmay turib, O'rta Sharqda tinchlik o'rnatilishi mumkin emas. Hurmatli televizor ko'ruvchilar, shuna qilib bugungi xabarlarimiz mushada oxirlashdi. Inshaalloh atiki programmamizni ko'rishguncha sizlarni janobi Alloh topshiramiz. Şunaqla program axırda ekran arxısındakı barlıq xidmətçilərimə köpdən-köp rəhmət edirəm. Assalamu alaykum və rahmatullahi taala və barakatuh.